Salam əziz izləyicilər, sizə unsuz Karalevski tort hazırlama qaydasını göstərəcəm. Lazım olan ərzaqları videonun aşağısında oxuya bilərsiniz. 200 qram badamı qoz çəkəndən çəkirəm. 2-dən qovurduğum 200 qram qozu xırda-xırda bölürəm. On dənə yumurtanın sarısını ağından ayırıram. Elə eləmək lazımdır ki, sarısı qarışmasın. Sarısını saxlayıram krem hazırlamağa. Ağına bir çimdik duz əlavə edib mikserlə qarışdırıram. Əvvəl yavaş, sonra yüksək fodda köpüklənənə qədər qarışdırıram. 200 qram şəkər pudrasını hissə-hissə əlavə edirəm. İki xörək qaşığı kraxmalı ərəkdən keçirib əlavə edirəm. Bura çəkilmiş badamı hissə-hissə əlavə edib aşağıdan yuxarıya yavaş-yavaş qarışdırıram. Qozu hissə-hissə əlavə edib qarışdırıram. İndi bunu listə yayıram. Xəmir kəsənlə hamarlayıram. Üstünə də damla şokolad atıb, əvvəlcədən 180 dərəcədə qızdırdığım sobada 40-45 dəqiqə pişirirəm. Tortun biskviti hazırlanana qədər krem hazırlayıram. Ayırdığım yumurtanın sarısını qaba boşaldıb, biraz qarışdırıram. 200 qram şəkər pudrasını da əlavə edib qarışdırıram. Yüz qram südü də əlavə edirəm. İndi qazın üstündə qatlaşana kimi pişirirəm. Krem bu qatlıqda olandan sonra isti ikən şokolatı əlavə edib soyumağa qoyacağım. Tortun biskviti hazırdır. Soyuduqdan sonra hissələrə bölüb bəzəyəcəm. 250 qram kərə yağını bir qabda qarışdırıram. Bura yavaş-yavaş kremi əlavə edib qarışdırmağa davam edirəm. İçinə kakao da əlavə edirəm. Keksi iki hissəyə bölürük. Üstünə krem çəkirəm. O biri yarısını da üstünə qoyub kremləyirəm. İndi hər tərəfini qoz ləpəsi ilə bəzəyirəm. Ağ şokoladı da rəndələyib üstünə səpirəm. Əvvəlcədən əritdiyim şokoladı da üstünə damla-damla əlavə edirəm.
Çox dadlı tort alındı. Videonu bəyəndinizsə, kanala abunə olun. Siz də hazırlayın. Nuş olsun.